Əziz xalqımın, vətənda yaşayışsızlığa, imkansızlığa, işsizliyə, pulsuzluğa məhkum olunan Azərbaycanlılar, bunlar dayanmaq bilmirlər. Hər gün xalqın əleyhinə yeni qanunlar çıxartmaqda davam edirlər. Qoyublar üstünə. Son bir neçə ayda, daha dəqiq desəm, İlham Əliyevin 4-cü dəfə saxta prezident seçkilərindən sonra, yəni 11 apreldən sonra Hər şeyin qiyməti günü-gündən qalxır. Biz onsuz da deyirdik ki, bunlar yenə hakimiyyətdə qalsalar, 4-cü dəfə İlham Əliyev yenə Os Krosslosuna saxtakarlıqla otursa, xalqın gözəranı yenə pisləşəcək və pisləşirdi. Benzinin qiymətini qaldırdılar bir neçə ayda, gediş-gəliş haqqlarının qiyməti qalxdı, xarixdan gətirilən avtomobillərin və telefonların vergi rüsumları artırıldı, təmir tikinti materiallarının, elektrikin, eee E, suyun, qazın qiyməti qalxdı və dünən də yeni baş nazir Novruz Məmmədov kabinetində, nazirlər kabinetində qərar qəbul etdi ki, kartoşkanın qiyməti də qaldırılsın. Xarixdən gətirilən kartoşkanın vergi rəsumu 15%-dan 30%-ə qaldırılaraq 2 dəfədən artıq xalqa üzülmətmə siyasətini davam etdirdilər. Onsuz da bu xalqın əksəriyyəti kartoshka yeməyə məhkum olunubdur. Ən ucuz ölkədə kartoşkadır, onu da qaldırırlar. Hər kəs Qedəbay kartofu yemir ki. Ətraf rayonların, daha dəqiq desim, desəm, desəm Rusiya, Gürcüstan, e, İranla sərhəm sərhəd olan rayonlar gətirdilər bu ölkələrdən həftəlik 10 kq, 5 kq kartoşka yətirirdilər balalarını yedizdirirdilər. İndi onun da qarşısını aldılar. Axı bu xalq niyə yaxşı yaşamalıdır? Axı bu xalq niyə yaşamalıdır ümmiyyətlə? Bunların siyasəti budur. Xalqın əleyhinə yeritdikləri erməni siyasəti bunlardır. Çünki bunlar elə kartoşka siyasətçisidilər. Kartoşka sifət siyasətçidilər. Əciz soydaşlar, bunların hakimiyyəti sona çatmalıdır. Bunlar öz xalqına Azərbaycanlılara kartoşqanı belə çox görürlər. Ona görə də onun da rüsumunu 2 qat artırırlar. Buxaq daha əzizsin, daha pis yaşasın. Başımızı dəyişmək lazımdır. İlham Əliyevin rejimi Azərbaycanlılara hökm etdikcə, idarəçilik bunların əlində olduqca yalnız bunların cibi dolacaq və xalqın cibi boşalacaqdır. Ona görə də xalqın təşkilatlanması lazımdır təşkilatlanaraq, genişlənərək, xalqın kütləsi, etiras kütləsin yaradaraq Azərbaycanda azadlıq meydanını doldurub və bu hökuməti istifaya göndərib və Azərbaycanımızı demokratik Azərbaycanımızı, xalqın hamısının yaxşı yaşaya biləcəyi bir Azərbaycanımızı qurmalıyıq. Buna görə ələ-ələ verməliyik, buna görə hər kəs siyasi mübarizəyə qoşulmalıdır bacardığı şəkildə dəstək verməlidir, proseslərdə iştirak etməlidir. Bu yayımları, bu videoları paylaşın, daha çox insan izləsin, bilsin, öyrənsin ki, onların haqqları var və bu haqqlar dövlət qorumaqda mükəlləfdir, məsuldur, borcludur. Orda oturan idarəçilər, orda oturan prezident, məmurlar, nazirlər bu xalqa qulluq etmək üçün oturmalydılar və əgər Xalqa qulluq etmədikləri təqdirdə devrilməlidirlər. Xalqın etirazı onları devirə bilər. Ona görə də siz də qoşulun və bizim təşkil təklif etdiyimiz həmrəylik saatına qoşulun. Hər bazar günü axşam saat 8-9 arası evlərinizdən həyətlərinizə düşürsünüz. Həmrəylik saatına qoşulursunuz. Bununla məhəllələrdə, bütün Azərbaycan da paralel şəkildə təşkilatlanmanı həyata keçirib və günlərin bir günü mütləq o gün gələcək. Bunların hökumətini istəfaya göndərəcəyik. Hələlik bu gündük məndən bu qədər. Kartoşka sifət siyasətçiləri başımızdan atmaq lazımdır. Sağ olun.